Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. 2021-ci ilin yanvar-fevral aylarının ilki məlumatlarına əsasən Bakıda əvvəlki ilə nisbətən işçilərin orta aylıq nominal əmək haqqı 6,1% azalaraq 899,7 manat olub. Ötən ilin birinci rübündə orta əmək haqqı 958 manat idi. Sfera Az Bakı Şəhər Statistika İdarəsinə istinadən bildirir ki, əmək haqqında daha böyük azalma mədən çıxarma sənayesində qeydə alınıb. Burada maaşlar 4137 manatdan 3665 manata düşüb. İllik müqayisədə mədən çıxarma sahəsində əmək haqqı 11,4% azalıb. Azalma sürətinə görə ilk sırada isə topdan və pərakəndə ticarət avtomobillərin təmiri sahəsidir. Burada maaşlar 21,9% azalaraq 826 manatdan 645 manata inib. Əmək haqqı azalan sahələr arasında peşə hazırlığı, ictimai iaşə, təhsil, tikinti, su təchizatı, tullantıların təmizlənməsi və emalı kənd təsərrüfatı var.